Yanvar ayının əvvəllərində Qərb koalisiyası Ukrayna cəbhəsinə M1 Abrams və Leopard tanklarını göndərmək istədiklərini açıqlamışdı. Bunun ardınca isə Rusiya hökuməti də hələ istehsalı doğru düzgün başa çatmamış T-14 armata tanklarını Ukrayna bölgəsinə göndərmək qərarını aldı. İngiltərə kəşfiyyatına görə Rusiya Ukraynaya az sayda T-14 tankı göndərməyi planlayır. Mənbə bildirir ki, Ukraynada T-14'lərin yerləşdirilməsi Rusiya üçün böyük risk ola bilər. Çünki Rusiya dizaynına 10 ildən çoxdur başlanan bu tankın ərsəyə gəlməsində bir sıra çətinliklər yaşayır. Buna görə də tankların döyüş meydanında nə qədər effektiv olacağı sual altındadır. Bununla yanaşı Rusiya tankçıları yeni tanklara o qədər də yaxşı bələd deyillər. Həm də tankların təslimat tarixinin müharibəyə təsadüf etməsi, onu sınaqdan keçirmək üçün yetərincə zamanın olmadığı mənasına gəlir. Rusiyanın bu addımının həm də propaganda məqsədli ola biləcəyi də istisna edilmir. Bu söz-söhbətlərin gəzdiyi bir zamanda Rusiya Telegram kanallarında tankın yeni videoları yayıldı. Videoda T-14'ün Ukraynada təlim atışları etdiyi görüntülər yer alır. Rusiyalı mütəxəssislərin sözlərinə görə bu tank döyüş meydanlarında təkcə dəstək qüvvəsi olaraq fəaliyyət göstərməyəcək, eyni zamanda şəbəkə mərkəzli tank olacaq. Yəni o, döyüş meydanındakı vəziyyəti müşahidə edərək həm mövcud vəziyyət haqqındakı informasiyanı, həm də düşmən hədəfləri haqqındakı informasiyanı T-90 və T-72 tanklarına ötürəcək və hədəf də asanlıqla məhv ediləcək. Məndən soruşsanız, fikrimcə mümkün tank döyüşləri zamanı armatalar Abrams və Leopard tankları ilə qarşılaşarsa, armataların Qərb tanklarına qarşı şansının olmayacağına inanıram. Çünki Leopard və Abrams tankları döyüş meydanlarında öz sözünü demiş modellərdir. Buna qarşılıq olaraq isə T-14'lər hələ doğru düzgün təlim meydanlarında sınaqdan keçirilməyib. Həm də dediyim kimi Rusiya tankçıları yeni tanka o qədər də bələd deyillər. Bəs T-14'ün dizaynının tarixi hara dayanır? Özəllikləri nələrdir? Gəlin biraz da bu haqda danışaq. Soyuq müharibə illərində əzəli rəqiblər Amerika və SSR hər sahədə olduğu kimi tank sahəsində də bir-birlərini üstələməyə çalışırdılar. Sovetlərin ənənəvi tank dizaynı onları Amerikadan bir addım da olsa geri salırdı. Bu dizayna görə Sovet tanklarındakı sursat deposu tank ekipajının altında yerləşirdi. Bu da düşmən mərmisinin sursat deposuna dəyib partlamasına, güllənin havaya uçmasına və heyət üzvlərinin %100 ölümünə səbəb olurdu. 90-cı illərə doğru irəlilədikcə dünya ölkələri yeni insansız gülləyə sahib tank dizaynı üzərində işlərə başladılar. Bu dizayna görə heyət üzvləri tankın gülləsində deyil, korpus hissədə tankı idarə edəcəkdilər. Bu da heyət üzvlərinin sağ qalma ehtimalını artıracaqdı. Sovetlərin apardığı araşdırmaların nəticəsi olaraq Obyekt 477 prototipi ərsəyə gəldi. Xarkov Tank Dizayn Bürosunda hazırlanan bu prototip insansız gülləyə sahib idi. Güllənin sağ və sol tərəflərində olmaqla fırlanan baraban formasında yükləmə qurğularına və dəqiqədə 14 mərmi ata bilmək qabiliyyətinə sahib idi. Amma bir problem var idi. Ekipajın yerləşdiyi korpusda həm yanacaq çəni, həm də döyüş sursatları yerləşirdi. Bu da mümkün bir yanğın zamanı tankçıların xilas olma şansını azaldırdı. 80-ci illərin ortalarından başlayaraq Leningrad Kirov zavodunda yeni model üzərində işlərə başlanıldı və Obyekt 299 layihəsi ortaya çıxdı. Yeni layihənin əsas məqsədi tankın sağqalma qabiliyyətini və atəş qabiliyyətini artırmaq idi. Bundan əlavə döyüş meydanında mümkün olan ən yüksək hərəkətliliyi təmin etmək planlaşdırılırdı. Bu modeldə korpusun ön hissəsində mühərrik, orta hissədə ekipaj üzvləri, arxa hissədə də döyüş bölməsi yer alırdı. Ancaq bu model elə sınaq meydanlarında qaldı və heç vaxt kütləvi istehsala verilmədi. SSR-nin dağılması ilə bir də heç vaxt bu layihəyə geri dönülmədi. Əslində 1980-ci illərin sonlarında hazırlanmış ilk prototiplər sadəcə zirehli gövdələr idi. Yenidən qurmanın başlaması və SSR-nin dağılması ilə istehsal prosesi xeyli yavaşladı, amma dizayn tamamilə dayanmadı. Çünki Obyekt 477 MDB ölkələrinin orduları üçün uzunmüddətli perspektivli tank modeli kimi qəbul edilirdi. 90-cı illərin sonlarından başlayaraq Rusiya zirehli texnikanın hazırlanmasında Ukrayna ilə əməkdaşlığı dayandırdı və təkbaşına yeni tank modeli dizayn etməyə başladı. Bir zamanlar T-90 kimi layihə ortaya çıxaran Vladimir Potkin yeni layihəni öz üzərinə götürdü və Ural Dizayn Bürosunda işlərə başlanıldı. Potkin yeni layihənin dizaynında tamamilə yeni korpus modelinin istifadəsini lazım bildi və son olaraq Obyekt 195 ərsəyə gəldi. Yeni prototip öz sələflərinin bütün müsbət keyfiyyətlərini özündə cəmləmişdi. 1999-cu ildə Potkinin qəfil ölümü yeni layihənin gedişatına təsir etmədi, amma təqvim 2010-cu ilə doğru irəlilədikcə Rusiya hökuməti
artıq Obyekt 195-i istəmirdi və layihəni maliyyələşdirməyi dayandırdı. Buna səbəb layihənin həddindən artıq baha başa gəlməsi idi. Obyekt 195-in sona çatması ilə yanaşı Armata T14 adlı yeni bir layihə başladıldı. Amma mütəxəssislərin fikrincə Obyekt 195 taktiki və texniki parametrlərinə görə T14-dən daha yaxşı keyfiyyətlərə sahib idi. 2015-ci ildə hərbi parad zamanı ictimaiyyətə təqdim edilən tankın ağırlığı 48 tondur və 3 nəfərlik heyətə sahibdir. 12 transmissiyalı avtomatik A85-3A mühərriki ilə təchiz edilən tankın sürəti saatda 80-90 km-ə çatır və mühərrik 1350-dən 1800-ə qədər at gücü istehsal edir. Mühərrik bölməsi tankın arxa tərəfində yerləşir. Düz yolda hərəkət mənzili 500 km-ə çatır, amma yolsuzluq şəraitində isə bu məsafə 350 km-ə qədər azalır. GLONASS naviqasiya sistemi və inertial naviqasiya sistemi ilə təchiz edilən tankda həmçinin atəşi idarə etmə sistemi, külək istiqamətini ölçən cihaz, sürət, istilik və rütubət sensorları da quraşdırılmışdır. Qeyd edim ki, tankın platforması əsasında həmçinin T-15 piyada döyüş maşını da istehsal edilmişdir. Tankın ana silahı 2A82 yipsiz topudur. Bu top 2A46 topunun modifikasiya variantıdır və tanka NATO tanklarına görə 20% daha dəqiq atəş qabiliyyəti qazandırır. Bu top dəqiqədə 10-12 atəş gücünə sahibdir və gündüzləri 5 km, gecələri isə 3,5 km uzaqlıqdakı hədəfləri vura bilir. Nəzərə olaraq isə tankın telemetrik cihazı 8 km uzaqlıqdakı hədəfi də nişan ala bilir. Hərəkət halında da atəş aça bilən tank 360 dərəcəlik yüksək keyfiyyətli kameraya sahibdir və 45 mərmi daşıya bilir. Tankın istifadə etdiyi vakuum 1 sabot mərmisi 900-1000 mm-lik zireh nüfuz etməsinə sahibdir. Tankın gələcək modellərində 152 mm-lik 2A83 topundan da istifadə oluna bilər ki, bu topda istifadə olunan sabot mərmi 1000 mm-dən daha çox nüfuz etmə qabiliyyətinə sahibdir. Bu da müasir tankların zirehini üstələyir. Tank həmçinin sələfləri kimi Reflex M və Kornet idarə olunan raketlərindən də istifadə edə bilir. Kornet idarə olunan raketi tanka 10 km-lik bir atəş məsafəsi qazandıracaq. Tank ikinci silah kimi uzaqdan idarə edilən PK və Kort pulemyotundan istifadə edir. Ənənəvi tanklardan fərqli olaraq T-14 dediyim kimi şəbəkə mərkəzli tankdır, yəni əsasən döyüşlər üçün deyil, digər tanklarla ortaq işləmək üçün nəzərdə tutulur. Belə ki, armata hədəflərin yerini müəyyən edib, informasiyanı digər tanklara göndərəcək. Tankın qorunmasında kompozit, keramik və polad materiallarından istifadə olunmuşdur. Amma bu haqda ətraflı məlumat tapa bilmədim. Armata eyni zamanda Əfqanit qoruma sistemindən də istifadə edir ki, bu sistemdə tanka yaxınlaşan mərmiləri tanka dəymədən zərərsizləşdirməyə kömək edir. Bu qoruma sisteminin soft kill və hard kill adlı rejimləri var. Soft kill rejimi zamanı sistem düşmənin infraqırmızı sistemini qarışdırır, hard kill zamanı isə mərmilərə birbaşa hücum edərək məhv edir. Bununla yanaşı tank həm şassi, həm də qüllənin ön, yan və üst tərəflərində Malakit adlı partlayıcı reaktiv zirehlə təchiz edilmişdir. Tankın ictimaiyyətə təqdim edilməsindən bu yana Rusiya 20-yə yaxın eksperimental versiyanı istehsal edib. Amma tankda bəzi elektronik problemlərdən dolayı hələ kütləvi istehsala verilmədiyi deyilir. Düşünürəm ki, bəlkə də güc nümayişi məqsədi ilə tanklardan bir neçə ədəd tezbazar istehsal edib cəbhəyə göndərib. Bununla yanaşı qiyməti 5-6 milyon dollar olan bu bahalı layihəni birbaşa düzəməlli sınavdan keçirmədən müharibədə istifadə etməsi də məntiqsizdir. Həm də iqtisadi vəziyyətin belə çətin olduğu bir dövrdə. Bəs siz nə düşünürsünüz? Armata qərb tankları ilə kəllə-kəlləyə gəlməyə hazırdırmı?